Qəbələnin Şəfili kəndində şəhid Azər Musazadənin anadan olmasına 25-ci il dönümü münasibəti ilə anım tədbiri keçirilib. Şəhidin dəfn olunduğu qəbristanlıqda onun məzarı başında gerçəkləşdirilən tədbirdə Azər Musazadənin atası Çingiz Ədilov, anası Qızbəs Ədilova, qardaşları Namiq Musazadə, Ayaz Musazadə, habelə Qəbələ rayon icra hakimiyyəti başçısının Şəfli kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Mayıs Cəfərov, Qəbələ şəhid ailələrinin üzvləri, Qanun keşiyində qazetinin müxbiri Simuzər Mustafayeva, Qəbələnin Səsi Ədəbi Məclisinin üzvləri, Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi, İnkişaf və Sabitlik Mərkəzinin Qəbələ rayon nümayəndəliyinin rəhbəri Təranə Alməmmədova, ruhanilər və media nümayəndələri iştirak ediblər. Öncə şəhidin məzarı üzərinə güllər qoyulub, ardınca tədbirin aparıcısı Mehman Şəfiyev keçirilən anım tədbirinin məram və məqsədlərindən danışaraq, şəhid Azər Musazadənin ruhuna Qurandan müəyyən ayə oxumaq üçün sözü Mirzəbəyli kənd dini icmasının sədri və Cümə məscidinin imamı İlgün Mihrəliyevə verib. Əlif ləm mim zəlikəl kitab la rəybə fi Sonra şəhid Azər Musazadənin anası Qızbəs Ədilova çıxış edərək, oğlunun göstərdiyi hərbi şücaətlərlə fəxr etdiyini və şəhid valideyni olmaqdan böyük qürur duyduğunu bildirib. Mən həmşə gizlin qaçmaqlıyıram, heç kim bilməz. Ortaya çıxanda şux dururam, məğrur dururam, çünki şəhid anası. Şəhid anası. Tomris kimi odlarda yanan, Koroğlunun həcəri kimi, Fəhradın şirini kimi, görün neçə-neçə qadınlar, həyat, biz analara əsrlərlə dərs verdi. Biz analar da gələcək nəsrlərə dərs verək, çünki şəhid anasıyım. Şəhid anası elədi ki, vüqarlı, qururlu, namuslu və ya qatli. Hər bir kəsə örnək, bir ana yox, Şəhid ailəsi ümumiyyətlə örnək olmalıdır. Onda bir nöqsan olmamalıdır. Biz bunu arzulayırıq. Həmişə mən salavat çörüb səhər arzulayıram bütün analara, evlatların yarlarına, atalara, qardaşlara, bacılara səbir diləyirəm. Uca yaradandan arzulayıram. Mənim oğlum can verən şəhid olan torpağa o gün Azərbaycan bayrağı sancılsın. İlahi yaradan. Biz şəhid analarına küllü səbir versin. Saniyə, dəqiqə, saat, hər daima Allahdan səbir diləyirəm, səbir arzulayıram. Səbir olmasa çox çətindir. İlahi yaradan bu dərdə dözməyə Allah bizə səbir də verir. Hərdən dolub daşdır, neynək, həyatdır. Ucur balanın, həmşə yaşı olanda universitetdə oxuyanda anaların anası özü zəng eləyərdir. Mənə anaların anası deyirdi, o fəxridir, indi də. Ölüm də var, ölüm də, mən həmşə deyirəm, ölüm şərəflidir, belə ölüm şərəflidir. Allah Teala elmlərin müxtəlif cür növləri var. Biz analara qürur verici odur ki, balamız vətən uğrunda şəhid olub. Biz ona görə qürurluyuq. Bura gələn hər kəsə şəhid sevənə xoş gəldin deyirəm. Şəhidin sevənlərə Allah uzun ömür can sağlığı versin. Ardınca tədbirdə iştirak edən Qəbələ şəhid ailələrinin üzvlərindən Zeynəb Hacıyeva, Şəhla Şirinova, Faiq Abdullayev və Cəlil Xeyirbəy də çıxış ediblər. Onlar öz çıxışlarında şəhidlik zirvəsinin mənəvi məziyyətlərinə toxunublar və bu mənada şəhid atası və şair Cəlil Xeyirbəyin təqdim etdiyi Azər rədifli şeiri yüksək vətənpərvərlik ab havası yaradıb. Sizin kimi el sevgisin
kazananlar azdır Azer. Bu vətənin çünki yazı sayənizdə yazdır Azer. Hər yedin igidliyi tarixlərdə tarix olmur. Aqil kəslər yaxşı bilir. Kimin sazı sazdır Azer. Kişi var ki qeyrətini el əlində bayraq edir. Kişi də var addımından doğan iş və nazdır Azer. Sən poladın işi ilə döyüşlərə atılandan acı dolu bir qürurun kef damağı sazdır Azer. Atan anan lap nə qədər başı uca gəlsələr də yoxluğunun hər bir anı qəlbdə atəş közdür Azer. Gedən gündən bugünə dək yollarına baxıb sənin ah nalədə qalan ürək yaş axıdan gözdür Azer. Sonra anın tədbirində iştirak edən ictimai təşkilat təmsilçilərindən Təranə Al-Məmmədova çıxış edib, o bildirib ki, şəhid Azər Musazəlinin keçdiyi həyat və döyüş yolu hər kəs üçün bir örnək və ibrət nümunəsidir. Qeyd edək ki, tədbir şəhid Azər Musazəlinin ruhuna oxunan Fatihə surəsi ilə yekunlaşır və bütün tədbir iştirakçıları ehsan süfrəsinə dəvət edilib. Aydan Həmidqızı, Mehtab Basov, Sərraf Əfəndiyev, Qəbələ TV.